Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Real Xəbər kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bu videoda sizə Qarabağdakı son durumla bağlı ən maraqlı məlumatları çatdıracaq. Bildiyimiz kimi, son vaxtlar yeni müharibə ilə bağlı fikirlər səsləndirilir. Biz vətən müharibəsindən əvvəl təqdim etdiyimiz videolarda sizə müharibənin başlayacağı haqda dəfələrlə məlumat vermişdik və həqiqətən də sentyabrın 27-sində müharibə başlamışdı. Bu videomuzda yeni müharibə ilə bağlı ən dəqiq məlumat verəcək. Hadisələrdən xəbər tutmaq üçün videonu diqqətlə və sona qədər izləyin. Biz yalnız həqiqəti çatdırıram. Uzun müddətdir susqun olan Ermənistan bugün müharibə anonsu verib. Nəhayət ki, düşmən öz mahiyyətini ortaya qoyaraq müharibəyə hazırlaşmaq lazım oldu bildirib. Axar az xəbər verir ki, Ermənistan Müdafiə Nazirinin müavini Arman Sərkisyan yeni açıqlama ilə çıxış edib. O deyib ki, Ermənistan müharibəyə hazır olmalıdır. Müharibə olacağı təqdirdə Ermənistan dövləti bütün lazımi tədbirlər görəcək. Son 30 ildəki tarixi nəzərə alsaq, biz müharibəyə hər an hazır olmalıyıq. Sitatın sonu bildiyimiz kimi Azərbaycan ordusunun hərbi təlimlərinə start verilib. Bu, vətən müharibəsindən sonra həyata keçirilən ilk geniş miqyaslı təlimdir. Belə ki, təlimə 10 min nəfərlik şəxsi heyəti cəlb olunub. Maraqlıdır, təklər hərbi təlimlərin başlanması hansı zərurətdən doğub. Qarabağda antiterror əməliyyatı aparıla bilər. Mövzu barədə danışan ehtiyatda olan polkovnik Şair Ramaldanov qeyd edib ki, Azərbaycan ordusunun apardığı təlimlər plan xarakteri gedir. Müharibəyə qədər də Azərbaycan ordusu mütəmadi olaraq 20 miqyaslı təlimlər həyata keçirir. Onların ssenarisi Azərbaycanın işğal edilmiş torpaqlarının azad edilməsi ilə bağlı idi. Lakin artıq işğalçı qüvvələr darmadağın edilib və ərazi bütövlüyü bərpa olunub. İndi isə biz ordumuzun döyüş potensialını qaldırmaq üçün plan proqram üzrə nəzərdə tutulmuş tədbirlər həyata keçiririk. Bu təlimlərin məqsədi təlim iştirakçılarının öz vəzifə borclarını yerinə yetirmələri də keyfiyyəti yüksəltmək ordunu təkmilləşdirməkdir. Hazırda Azərbaycan ordusu xırda qruplarla təşkil edilə biləcək digər təxribatların qarşısını almaq niyyətindədir. Hərbi ekspert diqqətə çatdırıb ki, məkri yollara əl atan bəzi terrorçu qüvvələr revanş istəyi yerlərdən təxribat törətmək niyyətlərindən hələ də əl çəkməyiblər. Ona görə də bütün vəziyyəti və şəraiti nəzərə alaraq baş verə biləcək terrorçuluq fəaliyyətinin qarşısını almaq üçün Azərbaycan ordusu öz döyüş potensialını yüksəldi. Ümumiyyətlə, bütün təlimlər orduların antiterror əməliyyatına bağlı olur. Ona görə təbiidir ki, Azərbaycan da öz təlimlərini terrorçuluğa qarşı mübarizəyə yönəldib. Bu ssenaridə hər kəs öz vəzifəsini yerinə yetirir. Döyüş hazırlığının yüksək səviyyədə olmalıdır. General Yaşar Aydəmirov isə deyib ki, müharibədən sonra bu cür taktiki təlimlər labüddür. Çünki pilotsuz uçuş aparatlarının istifadəsində müəyyən texniki yeniliklər var. Eyni zamanda müharibədən sonra qazanılmış müəyyən təcrübə bu yeniliklər fonunda daha da inkişaf etdirilməlidir. Yeniliklər fonunda müharibədə qazanılan təcrübələri daha da təkmilləşdirilməlidir. Bu cür təlimlər həm də digər qoşun növlərinin özünü təsdiqləməsi üçün keçirilir. Yəni təlimlərdə digər qoşun növlərinin iştirakı ilə keçiriləcək. Təlimlərlə daha hansı nəticələr qazanmaq olar? Təlimə qoşulan qüvvələrdə ştatlarda hansı dəyişikliklər edilməlidir? Bunlar araşdırılacaq və əldə edilmiş nəticələri daha da irəliyə aparmaq üçün bu kimi təlimlər mütləqdir. Ermənilər oturan yerlərdə, meşələrdə müəyyən silahlı dəstələr var. Biz hər bir vəziyyətə hazır olmalıyıq. Elə etməliyik ki, onlar özləri əllərini qaldırıb qalan yaşayış məntəqələrini qaytarsınlar. Onlar son dövrlər sarsaq-sarsaq müşavirələr keçirirlər. Deyirlər ki, vaxtilə Azərbaycandan gedən ermənilərə Xocavənddə evlər tikəcək. Bundan başqa keçmiş qondarma rejimin qondarma bayrağını götürüb Xankəndinin ortasından keçirlər. Yəqin bu kimi əməlləri bir dəfəlik susturmaq üçün bu işdə hazırlanıb. Dəfələrə mediada, mətbuatda da gedib ki, ermənilər bir neçə dəfə Azərbaycanın xəbəri olmadan mülki insanların əlinə silah verərək Ermənistandan Qarabağa göndərir. Bu kimi hallara nəzarət etmək üçün addımlar atıla bilər. Zəngəzur dəhlizin açılmasını tezləşdirmək üçün də müəyyən məsələlər pislənilməlidir. Bugünkü vəziyyət elədir ki, hələ də Azərbaycan ərazisində terrorçular qalır, qanunsuz hərbi birləşmələri susturub yerində oturtmaq üçün hər an hər şeyə hazır olmalıyıq. Antiterror əməliyyatlarına ancaq Azərbaycan ordusu və digər güc strukturlarının xüsusi təyinatlıları birgə keçirə bilər. Statın sonu indi isə antiterror təlimlərinin hədəfi barədə danışaq, bugün 10 min əsgər kazarmaları tərk edir. 100-dən çox texnika, 200-ə qədər artilleriya, 30-a qədər döyüş təyyarəsi və onların iştirakı ilə antiterror təlimləri başlayır.
Məqsəd dağlıq meşə və çətin relyefli ərazilərdə ümum qoşun birlikləri raket və artilleriya qoşunları aviasiya xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşmasını məşq etməkdir. Diqqət çəkən məqamlarla da nəsə 1-7 rəy 44 günlük müharibədən sonra ordunun ilk geniş miqyaslı hərbi təlimlər keçirməsi döyüş başa çatıb və 4 aylıq fasilədən sonra ordunun hazırlıq vəziyyəti yoxlanılır. Bütün növ qoşun növlərinin fikrinin əməliyyat taktiki gedişlərinə uyğunlaşdırılması, bundan sonra ordunun əməliyyat taktikası xüsusi təyinatlılarına koordinasiya üzərində qurulur. Terrorçu dəstələr həmçinin qanunsuz silahlı qruplaşmalara qarşı mübarizədə və antiterror əməliyyatları Qarabağ münaqişəsi həll edilib. Azərbaycanın qonşu ölkələrə qarşı hərbi iddiası yoxdur. Hədəf taxtasında ölkə daxilindəki qanunsuz silahlı birləşmələr və terror plazmalardır. Bəs əsas hədəfi nədir? Qarabağdakı terrorçu qruplaşmaların çıxarılması tələbini masada daha güclü şəkildə irəli sürmək və danışıqlarla həll edilmirsə, mümkün antiterror əməliyyatının keçirilməsi burada iki məqam xüsusilə önəmlidir. Bir təlimlərin hədəfi qanunsuz silahlı qruplaşmalarla mübarizədə antiterror əməliyyatın rəsmi Bakının Azərbaycanın ərazi bütövlüyü təmin edilib. Qarabağdakı silahlı qruplaşmalar qanunsuzdur və onlara qarşı addımlar antiterror xarakteri daşıyacaq mövqeyini hərbi müstəvidə nümayiş etdirilməsidir. İki masada istəyimizə nail olmasa antiterror əməliyyatı Xankəndidə yoxdur. Erməni silahlı birləşmələrinin Azərbaycan ordusu ilə üzbəüz dayandığı ətraf ərazilərdə keçirilə bilər və bu saraya getdim. Firma iş etdirmək məqsədi daşıyacaq. Putinin Əliyevə zənginin arxasındakı səbəblərdən biri də məhz bu təlimləridir. Ruslar məsələləri masada həllində maraqlıdır və bununla həm vaxt qazanır, həm də sülhməramlı imicini qorumağa çalışırlar. Görünən odur ki, bugündən başlayan təlimlər heç də sıradan deyil. Çox güman ki, 10 minlik qoşunun bu təlimləri növbəti aylarda Qarabağda baş tuta biləcək, antiterror əməliyyatlarında zəfərlə nəticələnəcək. Bəzi mənbələr aprel ayında antiterror əməliyyatlarının olacağını ehtimal edirlər. Hələlik isə bu barədə dəqiq məlumat yoxdur. Amma görünən odur ki, ordumuz hansısa əməliyyatları icra etməyə hazırlaşır. Dəyərli izləyicilər, proseslərin davamına növbəti videolarımız da təqdim edəcək. Videolarınızı izləmək üçün kanala abunə ola bilərsiniz. Qarabağ Azərbaycandır. Sağlıqla qalın, dəyərli izləyicilər. Əziz izləyicilər, Real Xəbər komandası olaraq gəlir yeri olmayan xəstələrə və şəhid ailələrinə yardım məqsədi ilə dəstək aksiyası keçirilir. YouTube gəlirimizin tamamı yardım üçün istifadə olunacaq. Siz də aksiyada iştirak etmək, yardım göstərmək istəyirsinizsə, videoları izləməniz və daha çox adama çatması üçün WhatsApp və ya Telegramda dostlarınızla paylaşmağınız kifayətdir. İndidən... Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər.